Üçüncü round. Birinci iştirakçı Sema. Değerliyle gördüğünüz kimi biz devam edirik. İndi ise yarışmada Sema Ağayeva'dır. Sema Ağayeva 3. raundun 1. oyununda sizsiniz. Ve 1000 manatı kazanmak istəyirsinizsə, siz bu mərhələdə auditoriyanın sevgisini kazanmalısınız ki, daha çok okey elde edəsiniz. İnşallah. Bəli, bəli. Hazırsan? Hazıram. Deməli, mahnın hazırdır. Musiqi verilsin və gedək. Görək başımıza nə gəlir. Qal, qal, gözləyirik. Oxudu. Ayının yağışı yağanda, yadıma sən düşürsən anda, ötən günləri yada salanda, çox demirəm biraz o yanımda. Gün keçdi, sən gəlmədin. İl keçdi, sən gəlmədin. Gözlədim, mən gözlədim. Kimsə yerini vermədi, olmadı sənin. Bəlkə də hərfə sil belərsən, xəyalıma geçsəyəcəyəm. Bəlkə də hərfə sil belərsən, xəyalıma geçsəyəcəyəm. Bəlkə də mən xəyalıma geçsəyəcəyəm. Bəlkə də bəlkə də sadəmək. Mən səni gözləyəcəyəm, bəlkə də. Mahnı, anı. Mən. Mahnı. Bəlkə də hərfə sil səni son ümid kimi gözləyəcəyəm. Bəlkə də hərfə sil belə mən qalma. Gözləyəcəyəm, geç. Bəlkə də geç. Stop, stop, stop. Sağlayırıq, stop. Alqışla xarş edirik. Yandan yanda sən de odur görmə, oxuyan biləcəksən biz bunu yaşayacaq. Mən artıq oylanlarla nələr eləmişəm anonslarda. Bəli. Üçüncü raundun ikinci oyuncusu və ikinci oyun olacaq və sonra yenə də auditoriya okeyliyib bir nəfəri üzünə gülə-gülə yola salacaq. Bəli, və sonda üç nəfər qalacaq. Amma indi isə üçüncü raundun üçüncü oyun, yəni üçüncü oyunun iştirakçısı gələcək bura. Bu isə kim imiş? Amil Nəsirov, gəl. Xoş gəlmişsən. Xoş gəlmişsən, bəli, xeyirli olsun, təzədir. Təzədir, çox sağ ol, çox sağ ol. Mən Nəsirov Amil. 28 yaşım var, musiqiyə çox həvəsim var, Şirvan şəhərindən gəlmişəm və istəyirəm səsimi yoxlayam və yarışmada qalib olam. Amma bilmirəm qarşıma nələr çıxacaq, onu bir də Allah bilir. Deməli, evi kreditə veririk, kirayə veririk beləliklə. Ayı 350 manatdan, necədir? Yaxşıdır, yəni heç nəyin yoxdur, amma hər şey eləmək olar, hər şey eləmək olar burada. Deməli belə, ən vacib olansa buradan keçməyindir. Əgər bu etapdan yaxşı keçsən, qiymət salacaq. Bəli, amma evdən savayı 1000 manat qazanmaq istəyirsən sən, gələk sən auditoriyanın sevgisini qazanasan. Ötürəm sizləri, ötürəm. Üçüncü round, ikinci iştirakçı Amil. Ən vacib olan, mahnını oxumağa davam edirik. Mahnını kəsmirsən. Hə? Hə. Beləliklə, 3, 4 və getdik. Mən açmasam dinləyəcəksən. Oxumağa başlığına gedəcəksən. Bir siz açarsan da, sən mənə çox qalmıyım. İkimizdə bir ürək var, yarı məndə, yarı məndə, yarı səndə. Sevgi dolu bir ağacıq, bulub. Sevgi dolu bir ağacıq, budaq məndə, budaq məndə. Dolu səndə, solu səndə. Mahnı basma qələ, mahnı oxumayın. Dolu səndə, çək bitir gül üzündə. Bir nəğmə var göyüzündə, göyüzündə, mən aynəndə. Dolu səndə, dolu səndə. Davam et, davam et, ne diyor? Olacağım de dolu bende, bir buludum özünde,
Yavaş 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 Mən də dolu sən də Düş, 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 düş Dək dolu Bir ağaq Bir ağaq Stop Rica edirik, səma gəlir. Səmaya deyəsən yardım da göstərildi. Təşəkkürlərimizi bildiririk bizim doktorlarımıza. Medistan hospitaldan gələn doktorlara. Nə kömək? İynə vurdular deyəsən sənə. İlanlardan sonra oldu. Alergiyam tutdu. Biraz iyidən ağına da qara bildinizə də nə? İlk öncə biz okey eləyəcəyik, Səmalı. Görək, daha çox okey yıxsa o qalır. Yox, daha çox okeyi Amir yıxsa o qalacaq. Səmanın okeyləri nə qədərdir? Baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8 okey Səmadadır. İndi isə Amirin okeyləri. 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25! Bravo, bravo, bravo. Səma, sağ ol. Təşəkkürlər sənə. Və finalda yarışacaq iştirakçılarımız artıq müəyyən oldu. Səs vermənin nəticəsinə əsasən Amil finala çıxdı. Finalda siyasət, Çinarə və Amil qarşı-qarşıya. Elə biz finaldayıq və finalda yarışan iştirakçılardan yalnız bir nəfər 1000 manatı aparacaq. Bunu müəyyən etmək üçün gördünüz, bax, bu dəzgahı qurmuşuq və bu dəzgahın üzərində daha çox dayana bilən iştirakçı, eyni zamanda mahnı oxuya-oxuya dayana bilən iştirakçı qalib olacaq və biz bunu təbii ki, vaxtın köməklə müəyyənləşdirəcəyik. Kim daha çox qalacaq, onu vaxt göstərəcək. Yəni, iştirakçı buradan düşdüyü an vaxt dayanacaq. Sonda baxacaq, kim daha çox qalıb o da aparacaq. İlk öncə 1000 manat üçün bura çıxan iştirakçımız, oyunumuzun birinci finalçısı, Siyasət Cəfərov. Hazırsan Siyasət, bu son şansdır. Bura qədər gəlirsənsə 1000 manatı apar. Vaxt gedir. Araz üstə, buz üstə telo, kebab yanar, köz üstə telo. Araz üstə, buz üstə telo, kebab yanar, köz üstə telo. Qoy məni öldürsünlər telo, bir ala göz qız üstə telo. Qoy məni öldürsünlər telo, bir ala göz qız üstə telo. Arabçınıyım məndədir telo. Sərmişəm çəməndədir telo, aləm gözəvlə dönsə telo. Məni gözəm, axtam! Bir telo, aləm gözəvlə dönsə telo. Məni gözəm, axtam! Oxumağı dayandırmırıq. Alqışlar gəlir iştirakçıya. Arı
göz üstte, buz üstte tello, kebap yanar, köz üstte tello, koy beni öldürsünler tello, bir ala göz kız üstte tello, koy beni öldürsünler tello, bir ala göz kız üstte tello, Arapçının mendedir tello. Sermişem çemendedir tello, aman tello, aman tello, tello can tello, kebap yanar tello can tello, aman tello, tello can tello, kebap yanar tello can tello. Araza kar kıygacı, ara. Araza kar kıygacı tello, deste deste nay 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 tello, ara. Ay, kıygacı tello, deste deste nay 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 tello, ara. Ay, ara düşte bu düşte tello, ara düşte okuyorum, okuyorum. Düşte tello, kebap yanar köz üstte tello, kebap yanar köz üstte tello, koy beni öldürsünler tello, bir ala köz yar üstte tello, aman tello. Ayağa dur, ayağa dur. Ayağa, ellerimiz yerde. Eller, ellerimi çek. Bir alacın yar üstte tello, aman tello. Ellerimi çek, kalkın ayağa. Yanık keramiyle, tehekeme. Elin üç dəfə təmas elədi. Dur lan, nə o deyərdi. Alın, burada dura bilmədin. Amma ən doğru fırlanan düzgün duruş almaq lazımdır orada. Gördünüz, yəni. Gəlin bura üçünüz də, gəlin bura. Alqışlar xahiş edirəm iştirakçılarımıza. Və sizə, yəni bu oyunun qaydaları söylənmişdi ki, fırlanarkən əllə yer təması olmaz. Olduysa tez yenidən düzəlməli ayaq üstə və yenidən bir də, iki dəfə, üç dəfə əllə təmas olduğu üçün bu meydana artıq, bəli, vəziyyət gərginləşdi. Gəlin, amma vaxtlara baxaq. Biz siyasətin vaxtını söyləmişdik. Nə qədər dayanmışdı siyasət? Beləliklə, bu gördüyünüz meydançanın üzərində siyasət 53,73 saniyə ərzində qala bildim. Alqışlar. Bu lövhənin üzərində maraqlı olan yəqin ki, sizə ikinci iştirakçıdır daha çox. Mən üçüncü iştirakçını deyəcəyəm. Bu Amil Nəsirovdur. 54,3. Və nəhayət, bu lövhənin üzərində Çinarə nə qədər vaxt qaldı? 1:46 saniyə! Beləliklə, Çinarə bu ilki yarışmanın qalibi oldu. Mən karaoke verilişinin ilk qalibi oldum. Və növbəti iştirakçıları demək istəyirəm ki, yəni heç kim çəkinməsin, qorxmasın, gəlsin, qismət. Sadəcə olaraq, daha iddialı olun, daha güclü olun. Mən xanım olaraq qalib oldumsa, sizin üçün asandır. Uğurlar. Beləliklə, bu gördüyünüz 1000 manatın sahibi. Bugün bu yarışmanın qalibi olan Çinarə apardı. Çinarə, başladıq. Bu bir. Bu iki. Bu üç. Bu dörd. Bu beş, bu da altı. Biri yapmış. Bu beş. Bu 6, bu 7, bu 8, bu 9, bu da ki 10. 1000 manatın sahibi Çinarədir. Təbrik edirik Çinarəni və oyunumuzda iştirak etmək istəyənlər neyin əsir, Rahib bəy? 077, 71, 17-67-yə zəng edin. Gəlin, siz də dönün, fırlanın, yıxılın, durun, amma 1000 manatı qazanın. Sözüm var. Bəli, sözüm var. Bəli, burada ilk növbədə burada oturan tamaşaçıları xüsusilə təşəkkürümü bildirirəm layihənin rəhbərliyinə, Xəzər televiziyasına, sizə,
herkese, bize bakan tamaşaçılara eyni zamanda teşekkürümü bildiriyorum. Gelin oynayın, kazanın.